ona söyleyeyim. Yaralı ürəklə kəsərkən tanımışdım onu. Yarpaqları buz tutmuş və bir-bir tökülən ağac idim mən. Ona söyləyim, günəş olub doğdu qəlbimə. Bahar fəslinin olduğunu onunla bildim. Elə bir yaşamaq forması seçdi ki, bir gülüşü ilə hər gün daha çox istədik bir-birimizi. Və bəzən elə oldu ki, artdıqca aramızdakı məsafələr üşüdük qəlbimizdə. Ona söyləyim, buz tutmuş əllərimi ən gözəl o istərdi. Vaxt oldu, vərdişlərimizi dəyişdik. Artıq biz vardıq, ikimiz. Onun yanında olmaq, onu hiss etmək, yollarda onunla addım atmaq, ona dostum, sevgilim, dəyərlim deyib onu möhkəmcə qucaqlamaq, xoşbəxt etməyə bəs edirdi məni. Güldürə bilirdi üzümdəki illərdir gülmək unudan gülüşlərinə. Xoşbəxt idik. Yalan olmadı aramızda. Hər dəfəsində hər şeyi düşünüb deyərdik bir-birimizə. Ən xoşbəxt üzlük biz idik. Digərləri bizdən sonra gələrdi. Çünki o vardı. Onun üçün mən vardım. Tapmışdıq bir-birimizə. Ona söyləyin, mənim heç bir vərdişim onun qədər gözəl deyildi. Ən dəyərli miydi? Daim doğru yollar çizməyə çalışdıq bir-birimizə. Mən ölümü seçdim, o mənə ölüm oldu, vermədi məni ölümün əllərinə. Yaşamaqdan imtina etdim, nəfəs oldu mənə, mən varam burada deyərək. Ölmədim, öldürdü, öldürdük. Yaşamadım, yaşatdı, yaşadıq. Ona söyləyin, onunla məna qazanmışdı nəfəs almağım. Amma zaman keçdirsə, nələrsə itirməyə başlamışdıq. O böyük həyəcan, o böyük bağlılıq qan itirməyə başlamışdı. Qısqancılıqlar, davranışlar, mənasız addımlar, insanlar. Bir çox səbəb olmuşdu bağlılığımızdakı qan itkisinə. O qədər çox və bir o qədər də mənasız səbəblər. Gün gəldi, bunların arxasına sığındı. Halbuki indiyə qədər belə etməmişdi. Etmədi, etmədik. Və gün gəldi, bir-birimizin arxasında dayanmaq varkən, bir-birimizə sığınmaq varkən, bəhanələr arxasına sığındı. Unutdu, unutdurdular. Unutmaq məcburiyyətində qaldı bəlkə də. Ona söyləyin, onunla isinən qəlbim o getdiyindən bəri buz tutub, isinmir. İsinmədi, isinməz, isinməyəcək. Və keçən zaman ərzində anlayışımızı itirdik. Dostluq anlayışına, bağlılığa. Əslində biz, bizi itirdik. Artıq biz deyə bir şey qalmamışdı. Bir, gedən o var idi, bir də onun gedişi ilə ölmə tərk edilən mən. Ona söyləyin, həyatdan bezib ölmək istəyirəm dediyim bir anda çıxmışdı qarşıma və nəfəs olmuşdu ruhuma. İndi isə ölümün qoynuna atıb varlığımı. Bir axşam bir gedirəm sözü ilə dağılmışdı xəyallarımdakı həyat. Anlamadan, anlatmadan, anlamağa, çalışmağa fürsət vermədən getdi. Getdi. Tərifi olmayan bir hüzün, qəmli bir cüt baxış, nəmli gözlər buraxdı arxasında və getdi. İçimdə onunla yanan ateş gedişi ilə birlikdə söndü. Öldürdü məni qəlbində, xəyallarında, həyatında. Ona söyləyin, sırf o üzülməsin deyə atmadığım addımlarım var idi. Amma o gün gəldi addımlarını mənsiz atmağa başladı və uzaqlaşdı ona cənnəti qurduğum qəlbimdən. Fikir vermədi ruhumdan axan gözyaşlarına. Halbuki əlləri üşüməsin deyə ayrılmadım yanından bircə an belə. Buraxmadım əllərini. Nəticə, tək qalan mən, puçulmuş xəyallar və viranə qalmış həyat adlı evim. Ona söyləyin, artıq hiss etmirəm varlığımı. Var olma səbəbim o idi çünki. Artıq mənası qalmayıb yağışın altına saatlarla gəzməyin. Mənası qalmayıb səhər günəş oyanıb
ona sabahın xeyir gülüşü göstərməyin. Amma yenə də üsyanım yoxdur ona. Bədduamma, əsla. Əksinə, bir ömür boyu xoşbəxt olsun. Ona söyləyin, mənə yaşatdıqlarını əsla yaşamasın. Gülüşündəki gözəllik əsla qozalmasın, çirkinləşməsin. Aldığı nəfəs xoşbəxtlik qatsın ömrünə. Atdığı addımlar ona daim xoş günlər aparsın. Ona söyləyin, söyləyin ona, hamısını söyləyin. O özün bilir. Asla vazgeçemem senden asla. Olamam ben sensiz, yapamam sevgisiz. Asla, asla vazgeçemem senden asla. Olamam ben sensiz, kalamam kimsesiz.